Azerfon Vodafone Xalq Kompüter layihəsinin rəsmi internet provideri olduğunu elan etdi. Azerfon Vodafone'un hazırladığı xüsusi internet paketlerini abunəçilərin istəyinə əsasən bir ay ərzində 500 MB internet trafik üçün 3,33 manat veya bir il ərzində 10 GB internet trafik üçün aylıq 8,83 manat ödəməklə əldə etmək olar. Endirimli qiymətlərlə təqdim olunan bu internet paketlərinin əsas məqsədi Azərbaycanın təhsil sistemində müasir texnologiyaların tətbiqi yolu ilə yeni inkişaf perspektivlərinin yaradılmasıdır. Qeyd edək ki, Xalq Kompüter layihəsinin rəsmi tərəfdaşları Rabitə və İnformasiya Texnologiyaları Nazirliyi, Təhsil Nazirliyi, HP, Microsoft, Bestcom Group və Azerfon Vodafondur. Hazırda təhsilimizi internetsiz təsəvvür etmək çətindir. Bu baxımdan Azerfon Vodafonun endirimli qiymətlərlə simsiz və yüksək sürətli 3G data kartlarını təqdim etməsi biz müəllim və şagirdlər üçün böyük dəstəkdir. Xalq Kompüter layihəsi çərçivəsində təqdim olunan kompüterları 5 il mağazalar şəbəkəsindən əldə edə bilərsiniz.